Hidrometeoroloji proqnozlar bürosunun direktoru Gülşad Məmmədova gözlənilən qeyri-sabit hava ilə bağlı əhaliyə xəbərdarlıq edir. Doğru Xəbər Azərbaycan bildirir ki, xəbərdarlıqda deyilir. Bakıda və Abşeron yarımadasında avqustun 15-i günün birinci yarısında, 16-sı isə gün ərzində fasilələrlə yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində yağıntılar leysan xarakterli olacaq, şimşək çağacaq. Azərbaycanın rayonlarında avqustun 15-dən 17-si gündüzə qədər leysan xarakterli yağış yağacağı, şimşək çağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə, xüsusən də Qarabağ, Şərqi Zəngəzur, Qazax Gəncə, Daşkəsən Gədəbəy, Balakən Şəki, Dağlıq Şirvan, Quba Qusar, Mərkəzi Aran və Lənkəran Astarada yağıntılar daha intensiv olacaq. Dolu düşəcək ehtimalı var. Avqustun 15-i axşamdan 16-sı səhərə qədər isə əksər rayonlarda yağıntıda fasilə olacaq. Çaylarda suluğun artacağı, Böyük və Kiçik Qafqazın, həmçinin Lənkəran Astara bölgəsinin bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var. Nazirlik qeyri-sabit hava ilə bağlı əhalini son dərəcə ehtiyatlı olmağı çağırır. İndi isə sabahı gözlənilən hava ilə bağlı daha ətraflı. Avqustun 15-i Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, günün birinci yarısında yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində yağıntılar qısa müddətli leysan xarakterli olacaq, şimşək çağacaq. Arabir güclənən şimal-qərb küləyi gündüz mülayim şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu ötən günlərlə müqayisədə bir neçə dərəcə aşağı düşərək gecə 20-25, gündüz 26-30 dərəcə təşkil edəcək. Atmosfer təzyiqi isə 762 mm civə sütunu olacaq. Naxçıvanda da sabah yağıntı ehtimalı var. Havanın temperaturu 27-31 dərəcə isti olacaq. Azərbaycanın bəzi rayonlarında leysan xarakterli intensiv yağış yağacağı, dolu düşəcəyi, şimşək çağacağı bildirilir. Mülayim şərq küləyi bəzi yerlərdə güclənəcək. Temperatur gecə 20-25, gündüz 26-31 dərəcə isti, dağlarda gecə 11-16, gündüz 17-19 dərəcə isti olacaq. İstənilən hava şəraitində hər birinizə xoş əhval-ruhiyyə arzu edirik.